Salam, Misə TV-də xoş gördük. 8 iyun bu saat olan xəbər buraxılışını təqdim edirik. ABŞ Prezidenti Joseph Biden iyunun 14-də NATO sammitində Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanla Qarabağı müzakirə edəcək. Bu barədə Joseph Bidenin Milli Təhlükəsizlik üzrə müşaviri Jake Sullivan jurnalistlərə bildirib. O qeyd edib ki, dövlət başçılarının görüşündə Qarabağ məsələsi ilə yanaşı, həmçinin Suriya, İran və Əfqanistan mövzuları diqqət mərkəzində olacaq. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov, Fransalı və Almanyalı həmkarları Jean-Yves Le Drian və Heiko Maas'la telefonla danışıb. Rusiya Xarici İşlər Nazirliyinin məlumatına görə xarici siyasət idarələrinin rəhbərləri Azərbaycan-Ermənistan sərhədindəki və Dağlıq Qarabağ ətrafındakı vəziyyəti həmçinin Azərbaycan, Ermənistan və Rusiya liderlərinin 9 noyabr 2020-ci il tarixli və 11 yanvar 2021-ci il tarixli bəyanatlarının müddəalarının yerinə getirilməsinin gedişatını müzakirə ediblər. Atəşkəs rejiminə ciddi riayət olunmasının eləcə də ortaya çıxan fikir ayrılıqlarının siyasi və diplomatik yolla həllinin vacibliyi vurgulanıb. Nazirlər ATƏT-in Minsk qrupunun Azərbaycan və Ermənistan arasında danışıqlar prosesindəki rolunu təsdiqləyiblər. Rusiya tərəfindən qeyd edilib ki, beynəlxalq təşkilatların danışıqlar prosesində hər hansı bir iştirakı yalnız Bakı və İrəvanın razılığı ilə mümkün. Ermənistan parlamentinin çəkilən Ermənistan fraksiyasının deputatı Naira Zöhrabyan Şuşa işğaldan azad olunmamışdan bir neçə gün əvvəl Şuşa muzeyinin eksponatlarının çıxarıldığını etiraf edib. Bu barədə Facebook hesabında paylaşım edən deputat yazıb. Deputat eksponatları Ermənistana aparan sürücü Armen Xaçatryanın fotosunu paylaşaraq yazıb ki, o noyabrın 1-nə keçən gecə Şuşa Xalça muzeyinin eksponatlarını İrəvan Tarix Müzeyinə Milli Qaleriyaya daşıyıb. Erməni deputatın yazdığına görə Armen 160 xalça, xalı və kilim, 30 saxsı qab, 50 rəsm əsərini Şuşadan Ermənistana aparıb. Cəbrayıl rayonunda aparılan axtarışlar zamanı Ermənistan Silahlı Qüvvələrinin 2-ci Qarabağ müharibəsində Azərbaycan ordusu tərəfindən məhv edilmiş daha 2 hərbçisinin meyiti aşkarlanıb. Bu barədə Ermənistan mediası məlumat yayıb. Məlumata görə hərbçilərin meyitlərinin şəxsiyyətinin müəyyənləşdirilməsi üçün məhkəmə tibbi ekspertizası təyin olunacaq. Onlar müharibə zamanı itkin düşmüş hesab edilirdi. Bununla da Qarabağda meyiti tapılan itkin erməni hərbçilərinin sayı 1560 nəfərə çatıb. Məlum olduğu kimi, mayın 25-də keçirilmiş Nazirlər Kabineti yanında operativ qərargahın brifindində Azərbaycanda koronavirus pandemiyası ilə əlaqədar tətbiq edilmiş karantin qaydaları yumşaldılıb. Mayın 31-dən Azərbaycanda açıq havada tibbi maskadan istifadə ləğv olunub. Mayın 31-dən Bakı metropoliteni sərnişin daşıma fəaliyyətini bərpa edib. Həmin tarixdən şəhərlər arası və rayonlar arası sərnişin daşıma fəaliyyəti də bərpa edilib. İyunun 10-undan başlayaraq isə çimərliklərin fəaliyyətinə icazə veriləcək. Eyni zamanda iyunun 10-undan idman sağlamlıq obyektlərindən istifadəyə icazə veriləcək. Lakin 2020-ci ilin 15 martından etibarən toy, nişan, ad günü kimi kütləvi mərasimlərin keçirilməsinə qoyulan qadağanın ləğvi ilə bağlı müzakirələr aparılsa da nəticə yoxdur. Bu kateqoriyadan olan kütləvi tədbirlərə icazə nə zaman verilə bilər? Trendi açıqlamasında deputat Naqif Həmzəyev bildirib ki, avqustun 1-dən ölkəmizdə toy məclislərinin təşkilinə icazə verilə bilər. İstənilən halda restoranda insanların toplaşmağı mümkündürsə, orada sosial məsafə qorunursa, müəyyən qaydalar tətbiq edilirsə, say məhdudiyyəti ilə toy məclisləri də təşkil edilə bilər. Mən düşünürəm ki, yoluxma artmayacağı təqdirdə avqust ayının 1-dən sonra toyların keçirilməsi ilə bağlı bir qaydanın verilməsinin şahidi olacaq. Çünki artıq yoluxma sayı azdır, vaksinasiya tədbirləri həyata keçirilir, vaksinasiyada kütləvilik müşahidə olunur. İnsanlar COVID-19 pasportu əldə etmək istəyirlər. Düşünürəm ki, ən qısa vaxtda xoş xəbər eşidəcəyik. Bizim vətəndaşlarımız öz xeyir işlərini edə biləcəklər, deyə deputat bildirib. Bu saat olan xəbər buraxılışını təqdim etdik. Özünüzdən müğayət olun, görüşək.